Qondarma rejim özünü niyə ləğv etdi? Ermənilər Qarabağı hansı səbəbdən tərk edir? Tanınmış Amerika Birləşmiş Ştatları diplomatı Matthew Price Ermənistan üçün son şansdan danışdı. Ermənistan çətin sınaqdan çıxa biləcəyimi? Hər vaxtınız xeyir əzizlərim. Yenə də sizdən görüşə gəlmişəm. Yay tətilləri bitdi. Bilməm sizincə, mən sizin üçün çox darıxmışdım. Birinci verilişi hazırlayanda bizim yaradıcı heyət çox götür-qoy eləyirdi. Hansı mövzulardan başlayaq? Birinci veriliş yəqin maraqlı olmalıdır. Ona görə də bir neçə vacib məsələləri biz öz aramızda müzakirə edirdik. Biz verilişə hazırlaşanda Xankəndindən şad xəbər gəldi. Qondarma separatçı rejimin dırnaqarası rəhbəri fərman imzalayıb və o fərmanda deyilir ki, bu qondarma rejim özünü buraxır və Azərbaycana təslim olur. Bundan sonra nə artsaq, nə sarsaq, nə başqa hansısa bir erməni qurumları bizim ərazimizdə olmayacaq. Var Azərbaycan, var Azərbaycanın gözəl güşəsi Qarabağ. Bu tarixi hadisədir. Mən bunu sizə məhz politolog kimi yox, tarixçi kimi deyirəm. 100 illərlə davam edən Azərbaycana qarşı bu təcavüz siyasəti, işğal siyasəti, erməni ərazi iddiaları siyasəti artıq puç olur, dağılır və siyasi səhnədən gedir. Bu hadisələr haqqında gələcəkdə böyük kitablar yazılacaq. Elmi kitablar, maarifləndirici kitablar, filmlər çəkiləcək, sənədli filmlər, bədii filmlər, diplomatlar, siyasətçilər, ekspertlər bu məsələlər ətrafında böyük konferanslar keçirəcəklər. Bugün isə mən sizi ürəkdən təbrik edirəm. Təbii ki, bizim bu böyük qələbəmizin bir çox amilləri olub. Burada diplomatiya amili də nəzərə almaq lazımdır, tarixi köklərinə də baxmaq lazımdır. Amma mən bir vacib məqamdan başlamaq istəyirəm. Azərbaycan ordusunun, Azərbaycan əsgərinin həm 44 günlük 2-ci Qarabağ savaşında, eyni zamanda bir günlük antiterror tədbirlər zamanı bütün dünya göstərdikləri qəhrəmanlıq, şücaət, böyük ustalıq bizim qələbəmizin əsasını bu təşkil edir. Ümumiyyətlə, 2-ci Qarabağ müharibəsindən və bir günlük antiterror tədbirlərindən danışanda məni heyran edən bir məqam var. O da ondan ibarətdir ki, Azərbaycan ordusu bu iki böyük əməliyyatlar zamanı bir neçə modellər ortalığa qoydu və bir-birinə bənzəməyən hərbi hücumlar planları cızdı və uğurla həyata keçirdi. Misal üçün, 2-ci Qarabağ müharibəsi zamanı biz Kəlbəcər, Füzuli və başqa istiqamətlərdə cəbhəni yarmaq əməliyyatını gördük. Çox ağır əməliyyatdır və bizim ordumuz bunu bacardı və cəbhəni bir neçə istiqamətdə yardı. Onun dalınca Cəbrayıl istiqamətində ermənilər hücum təşkil eləmək istəyirdilər. Araz boyunda yığışan Azərbaycan qoşunlarına sarsıcı zərbə vurmaq istəyirdilər. Və Paşinyan bunu hətta xarici jurnalistlərə də bəyan etmişdi ki, erməni ordusu böyük hücum əməliyyatı keçirir və həmin zaman Azərbaycan ordusu əks hücum planı qurdu. Həmin qoşunları, Xankəndi alayı və bir neçə başqa briqadaları mühasirə aldı və məhv elədi. Ondan sonra biz Hadrut əməliyyatını gördük, Azərbaycanın xüsusi təyinatlarının, ondan sonra bu müharibənin şah əsəri, Şuşa qalasının alınmasını gördük və indi də bir günlük antiterror tədbirləri zamanı da Azərbaycan ordusu elə bir plan hazırladı və həyata keçirdi ki, həm erməniləri mat qoydu və həmin o əməliyyatı da indi dünyada çox ciddi araşdırırlar, öyrənirlər. Gəlin bu xəritəyə baxaq, o xəritədə siz görəcəksiniz. Bu hələ bugünün xəritəsi deyil, bugün artıq bütün ərazi Azərbaycanın nəzarətindədir. Amma o döyüşlər başlayanda, demək üçün Azərbaycan ordusu birinci istiqamətdən irəlilədi və ondan sonra nə elədi? Orada sarı rəngdə həmin bölgədə mövcud olan yollardır. Azərbaycan ordusu bütün yolları, yol kəsilərini ələ keçirdi. Və bununla da separatçı rejim mövcud olan ərazi 5-6 sektora, fragmentə parçalandı. Və
Və onlar bir-birinə əlaqə saxlaya bilmirdilər. Xankəndində bilmirdilər ki, qonşu ərazidə nələr baş verir. Onlar da bilmirdilər ki, onlardan sonra gələn ərazidə nə baş verir. Ona görə ki, Azərbaycan ordusu bütün rabitələrə bağlanmışdı. Və bunun nəticəsində 5-6 hissəyə parçalanan və bir-birindən rabitə saxlaya bilməyən qondarma rejim iflic vəziyyətinə düşdü. 23 saat 43 dəqiqə nəticəsində heç bir gün də tamam olmadı. Onlar Azərbaycana təslim oldular. Və bütün dünya indi yeni bax bu taktikadan danışır. Azərbaycan ordusunun keçirdiyi əməliyyatı öyrənir. Azərbaycan ordusuna, Azərbaycan əsgərinə, Azərbaycan generallarına, ali baş komandana eşq olsun. Şəhidlərimizə rəhmət diləyirik. Qazilərimizə isə sağlamlıq arzulayırıq. Azərbaycan ordusunun qələbələrlə yanaşı bu məsələnin tarixi aspekti də var. Bunun tarixi köklərini də öyrənmək lazımdır. Nəyə görə mən bunda əminəm? Ona görə ki, belə vacib hadisələr, dəyişiklər təsadüfi baş vermir. Bu, böyük geopolitik proseslərin nəticəsidir, tarixi proseslərin nəticəsidir. Elə bu bölgədə yaranmış konfliktlər də bu bölgəyə Çar Rusiyasının, Rusiya İmperiyasının gəlməsinlə bağlıdır. Və indi Rus İmperiyası nə qədər zəifləyirsə, burada da geosiyasi vəziyyət dəyişir. Ona görə gəlin bu tarixi prosesin köklərinə bir diqqət etirək. Rus İmperiyası Cənubi Qafqaza gələndə bu bölgədə yalnız iki xalqın, Gürcü xalqının və bizim Azərbaycanlıların dövlət qurumları var idi. Bir Gürcü çarlığı var idi və Araza qədər 10 Azərbaycan xanlığı var idi. Vaxtı ilə bu ərazini işğal edən Rus İmperiya qoşunlarının mərkəzi qərargahı Tiflisdə yerləşirdi. Və həmin o Qafqaz dairəsinin qərargahı çox vacib bir xəritəni çap eləmişdi. Həmin xəritədə haranı işğal ediblər, nə cür işğal ediblər demək olar ki, çox dəqiqliklə göstərilmişdi. Biz o xəritəyə bir diqqət etirək. Həmin xəritədə həqiqətən də Gürcü dövlətini biz görürük, Gürcü çarlığını görürük və 10 dənə mən dediyim Azərbaycan xanlıqlarını görürük. Arazın o tayında da bizim xanlıqlarımız var idi ondan çox. Ancaq indi söhbət yalnız Çar Rusiyası işğal etdiyi ərazidən gedir. Dediyim kimi orada erməni dövləti yox idi. Heç bir erməni qurumu həmin xəritədə siz görməzsiniz. Ona görə ki, ermənilərin dövləti artıq 4-cü əsrdə darmadağın olmuşdu. Ondan sonra 1500 il bu ərazidə heç bir erməni qurumu mövcud deyil idi. Ona görə də ruslar bura gələndə həmin bax bu mənzərəni gördülər və öz xəritələrində də həmin mənzərəni əks etdilər. Cənubi Qafqaz işğal olunandan sonra Gürcü çarlığı və 10 Azərbaycan xanlığı işğal olunandan sonra bu ərazidə Çar Rusiyası erməni vilayəti yaratdı və erməniləri başladı həmin əraziyə köçürməyə. Ondan sonra isə bir müddətdən sonra artıq Rus başvikləri Qarabağın tərkibindən dağlıq hissəsini ayırdılar. Bunu da ermənilər üçün bir vilayət, bir qurum kimi yaratdılar. Nəyə görə biz bunu xatırlayırıq? Söhbətimizin əvvəlində mən dedim. Ona görə ki, bu iki qurum, həm Ermənistan, həm bu dağlıq Qarabağda yaşayan ermənilərə tabi olan o vilayət də, bunlar hamısı süni yaradılmış bir qurumlardır. Onların tarixi kökləri yoxdur. Onlar yalnız imperiya siyasətinin nəşəsində yarandılar. Və onların məhz imperiya özü üçün, farpoz üçün, Azərbaycana və Türkiyəyə təzyiq etmək üçün yarattı bu bölgədə. Və indi onlar hadisələrin üstündən bu qədər vaxt keçib, biz görürük Rus imperiyası Ukraynada müharibədə qalib gələ bilmir, zəifləyir. Onun həm hərbi gücü, həm siyasi gücü azalır və onun yarattığı qurumlar artıq dağılmağa başlayır. Bir qurum, bu Qarabağda kök salmış, separatçı ermənilərin birləşdirən qurum artıq bəyan etdiyi üçün mən öz fəaliyyətimi dayandırıram və artıq mövcud deyiləm və indi də oradan hamısı köçür Ermənistana. Ermənistanın özündə isə aləm qarşı bir-birinə çaxnaşmalar gedir, qarşı durmalar gedir və bu dövlətin də gələcəyi bugün sol altında. Qarabağdan erməni siparçıları qaçırlar, Ermənistanın daxilində dediyim kimi çaxnaşmadır. Ancaq əvvəlcə gəlin
bu ermənilərin kökünlə bağlı bir neçə məsələni müzakirə edək. Birincisi, Azərbaycan ordusu nə qədər güclüdürsə, bir o qədər də mərhəmətlidir. Biz istəsəydik, artıq Xankəndinə girib 15 dəqiqədən sonra orada Azərbaycan bayrağını asa bilərdik. Təbii ki, biz Azərbaycan bayrağını oradan asacağıq və bu yaxınlarda artıq asacağıq. Amma o məqamda üçün orada böyük xaos mövcuddur, aləm dəymişdir bir-birinə, biz müəyyən gözləmə bir mövqeyində olduq. Müxtəlif ermənilərin hərbi hissələri var ki, onlar da müxtəlif bəyanatlar verirdilər. Ay, mən təslim olmayacağım, mən o kapitulyasiyanı qəbul etmirəm və s. Biz oranı da 15 dəqiqənin içərisində məhv edə bilərdik. Amma biz qabağa verdik qondarma separatçı rejiminin adamlarını və sülh məramlarını üçün gedin onlara başa salın. Onlar təslim olmasalar, biz onların hamısını məhv edəcəyik. Və onlar getdilər başa saldılar, onlar da bir-bir silahlarını yerə qoyurlar. Bir neçə gün bundan əvvəl gürültülü bəyanat verən hansısa bir səhrə komandirləri, güya ki, bunlar böyük bir hərbçilərdir. İndi artıq Ermənistandandılar və orada sərədi keçib yer axtarırlar özlərinə yaşamaq üçün. Yəni, bu proses də normal gedir. Və təkcə Azərbaycan ordusu yox, ümumiyyətlə Azərbaycan dövləti orada yaşayan mülkü əhaliyə də çox mərhəmətlə yanaşır. Azərbaycan prezidenti olaraq təklif elədi. Azərbaycanın vətəndaşlığını qəbul edin, sizin hüquqlarınız da, təhlükəsizliyiniz də təmin olunacaq. Azərbaycan prezidenti olaraq hətta amnistiyanın tətbiq olunmasından bağlı da fikrini bildirdi və ümumiyyətlə bizim cəmiyyətimizə reinteqrasiya ilə bağlı planı da təqdim elədik onlara. Buna baxmayaraq, ermənilər oradan dayanmadan köçürlər. Bu günə müxtəlif rəqəmlər deyirlər, 70 minlərin artıq erməni artıq köçüb Qarabağdan Ermənistana. Gəlin bu rəqəmlərə hələ biraz şübhəyə yanaşaq. Biz ümumiyyətlə bilirdik ki, orada ermənilərin sayı bu qədər çox deyil. Mən əminəm ki, erməni tərəfi orada yaşayan ermənilərin sayını həməşə 2-3 dəfə şişirdirdi. Ona görə ki, bu korrupsiya bir əməliyyatı idi. Hər adam başı onlar beynəlxalq fondlardan pul alırdılar və ona görə də yalandan deyirdilər ki, ay orada 120 min adam yaşayır və s. İndi də ermənilər oradan çıxanda, təbii ki, bu İrvanı çox narahat edir. Çıxanların sayıyla əvvəllər elan olunmuş adamların sayını müqayisə edəndə hamı görəcək ki, burada korrupsiya əməlləri var imiş. Ona görə də bütün hallarda oradan nə qədər adam çıxıbsa, ermənilər mütləq deyəcəklər ki, oradan 120 min adam çıxdı misal üçün. O rəqəmlər bir-birindən üstə düşməlidirlər. Amma mən nəyə görə deyirəm, gəlin buna şübhəyə yanaşaq. Şəxsən mən bir neçə gün bundan əvvəl gözümə bir neçə dənə material sataşanda gördüm ki, nə də burada uyğunsuzluq var. Yəni, Azərbaycandan, Qarabağdan, Ermənistana gün ərzində köçən adamların sayı 3 min idi, 4 min idi. Birdən-birə gördüm, bu sürətlə artır. Özü nə vaxt artır? Gecə saatlarında. Və fikir verdim ki, onların rəsmi verdiyi məlumatlara görə 4 saatin ərzində güya ki, 4 min adam keçib o sərədi. Əzlərim, gəlin bu 4 min adamdırsa, 4 saatin ərzində keçibsə, bir bölək bunları və belə çıxır ki, saatda 1000 adam oradan çıxıb. Saatda da 60 dəqiqədir. O 1000 adamı biz 60-a böləndə, belə çıxır ki, bir dəqiqənin ərzində 16 adam ermənilərin o postlarından keçə bilib. Siz harada belə bir keçid məntəqəsi görübsünüz üçün bir dəqiqə 16 adam oradan keçsin? Təbii ki, bu böyük bir uydurma ola bilər. Ona görə də bu ermənilərin indi bəyan etdiyi rəqəmlərə o qədər də inanmaq lazım deyil. Bu bir məsələ. Gecik tezi burada həqiqət üzə çıxacaq. Başqa məsələ, ermənilər nədən qorxub gedirlər? Axı, Azərbaycan onlara təklif edir, bütün onların təminatını da təşkil edəcəyik, onlar normal burada rahat yaşayacaqlar, onlar bizdən qorxub qaçırlar. Dünyaya onlar belə təqdim edirlər ki, biz Azərbaycanlardan qorxuruq. Bilirsiniz, mənə gəlir ki, onlar bizdən qorxmurlar. Onlar özləri öz törətdiyi cinayətlərdən qorxurlar. Dünya bu haqqlarla yaxşı bilmir. Ermənilər yaxşı bilir ki, onlar bu ərazidə azərbaycanlıların başına nə oynaşdılar, nə qədər soyqırım siyasəti yürütdülər, etnik təmizləmə siyasəti yürütdülər, nə qədər insanları məhv elədilər, öldürdülər vəhşicəsinə. Ermənilər özləri bunu yaxşı bilirlər və onlar özləri yəqin o qənaətə gəliblər ki, bu cinayətləri bağışlamaq olmaz. Bunu biz yox, onlar özləri artıq etiraf edirlər.
Ve ona göre de deyirler ki, biz burada kalabilmərik. Ve bir ermeni həmin postdan keçəndə, Laçın sərhəd postundan keçəndə, Azərbaycan jurnalistlerinin suallarına cevap verəndə, belə bir maraqlı cevap verdi. Ve qayıtdı Azərbaycan dilinde Azərbaycan jurnalistlerine cevap verdi ki, Allah haqqı bu ermeni millet deyil. Yani öz millet hakkında bunu dedi. Ve onlar hamısı başa düşürlər ki, onların törətdiyi cinayetler o kadar ağırdı ki, bir yerde yaşamaqdan onlar özleri imtina edirlər ki, bizim günahlarımızı bağışlamaq mümkün deyil. Ancak bununla yanaşı, Azərbaycanın öz mövqeyi var ve Azərbaycan həmişə hesab edib ki, həm ermənilər, həm azərbaycanlılar, həm Azərbaycanda, həm Ermənistanda yaşaya bilərlər. Biz irqiçi ideologiyasını qəbul etmirik, faşist ideologiyasını qəbul etmirik. Ermənilərin o vaxtda prezidenti olmuş Robert Kaçaryan Avropa Şurasına gedib orada bəyan etmişdi ki, Azərbaycanla ermənilər heç vaxt bir yerdə yaşaya bilməzdir. Bu genetik mümkün deyil. Burada genetik ziddiyyətlər var. Bu açıq faşist ideologiyasıdır. Biz de deyirik ki, bu mümkündür. Ona göre burada bir vacib məqam var. Ermənilər istəsələr, hansı köçsünlər Qarabağdan? Biz buna baxmayaraq, tələb edəcəyik ki, Qərbi Azərbaycandan deportasiya olunmuş insanlar öz doğma yurtlarına qayıtmaq istəyirlər. Ermənistan onların qayıdışını təmin etməlidir. Bu onların tələbidir, bu beynəlxalq hüquq normalarının tələbidir, bu Azərbaycanın tələbidir və ermənilər istəsələr də istəməsələr də biz buna nail olacağıq. Ermənistanın daxilində isə dediyim kimi vəziyyət çox ağırdır. Bu köçən Qarabağ ermənilərini də orada yaxşı qarşılamırlar. Artıq çoxlu sayda faktlar var ki, onları İrvan şəhərinə buraxmaq istəmirlər. Və əslən İrvanlılar onlara qarşı nifrətini hiç gizlətmirlər. Onsuz da müxalifətin iqtidar arasında orada böyük ziddiyyət var idi. İndi bu amil də ora əlavə olunur. Və ermənilərin indi bax bu günə düşməsi yenidə tarixi amillə bağlıdır. Ona görə ki, onlar müstəqil dövlət kimi yaranmayıblar. Onların xalqı belə bir dövlət yaratmayıb. Çar Rusiyası sünni olaraq erməniləri yığıb İrandan da, Türkiyədən də və bir yerə və onlar üçün güya ki, dövlət yarandığını onlar bəyan ediblər. Halbuki baxanda bu iş dövlətə də bənzəmir. Onların sərhədində Rus sərhədçiləri dayanır. Onların hərbi təhlükəsizliyini Rusiyanın hərbi bazası təmin edir. Onların iqtisadiyyatının müxtəlif sahələri hamısı Rus iqtisadiyyatından bağlıdır. Rusiyanın iqtisadi qurumlarının filialları, bölmələri Ermənistanda qaz işıq məsələlərinə baxırlar, yollara baxırlar, təmişlərinə baxırlar. Demək olar ki, bu dövlətin bir dövlət atributlarının hamısı başqa dövlətin əlindədir. Və təbii ki, belə sünni yaradılmış bir dövləti qorumaq, saxlamaq çox çətindir. Çətinlik yaranan kimi içəridə hər şey başlayır çalxalanmağa, parçalanmağa. Biz belə bir ağır vəziyyətə düşmüşdük Esiri dağlarında. 90-cı illərin əvvəllərini biz hamımız xatırlayırıq. Amma biz sübut elədik ki, biz bir millətik. Biz həmin o çətin durumdan çıxmaq üçün bütün güclərimizi, bütün potensialımızı səfərbər etdik. Güclü dövlət qurduq. İndi həmin dövlət Azərbaycanın ərazi bütövlüyünü təmin edir. Ermənilər isə indi pis gündədirlər. Onlar bu tarixi sınaqdan çıxa biləcəklərmi? Çox böyük sual altındadır. Bir çox ekspertlər deyirlər ki, Paşinyanın indi yeganə şansı qalıb. Tezliklə Azərbaycanla sülh müqaviləsini imzalanmaq və bununla da Türkiyə ilə də barışığa nail olmaq. Qabaqdan Granada şəhərində Avropa İttifaqının siyasi forumu keçiriləcək. Orada oktyabrın əvvəllərində görüş nəzərdə tutulub. İndi də bütün ekspertlər bunu müzakirə edirlər. Paşinyan ona verilən bu şansdan istifadə edəcəkmi? Və bir çoxları deyirlər, istifadə etməsə, bu dövlətin gələcəyi yoxdur. Bütün bu məsələlər ətrafında biz bağlantı yaratdıq. Tanınmış diplomat, ABŞ diplomatı, vaxtilə Azərbaycanda səfir çalışmış, Minsk qrupunun ABŞ-dan olan təmsilçisi Med Braza ilə. Hörmətli Med, siz uzun illər Azərbaycan-Ermənistan danışıqlarında iştirak edirdiniz. Bir diplomat kimi Minsk qrupunda ABŞ-ı təmsil edirdiniz. Mənim ilk sualım bununla bağlıdır. Siz hansı məqamda anladığınız üçün Azərbaycanla Ermənistan arasında danışıqlar artıq heç bir nəticə verməyəcək və
ve yəqin ki müharibə qaçılmazdı. 2019-cu ilin səhv etmirəmsə fevral və ya mart ayında birinci dəfə Ermənistanın müdafiə naziri və sonra da avqustda baş nazir Paşinyan həmçinin bəyan etmişdilər ki, biz artıq inanmırıq ki, sülh əvəzinə torpaq formulu işləsin və indi yeni strategiyamız yeni ərazilər naminə yeni müharibədir. Bu bəyanatı Ermənistanın müdafiə naziri səfərlərimizə ABŞ-da verdi, orada səfərdə olanda verdi. В Нью-Йорке. Вы правы, а потом. Bəli, Nyu-Yorkda və 6 ay sonra baş nazir Paşinyan da həmçinin bu barədə bəyanat vermişdi və mən bunu eşidəndə anladım ki, bu artıq sülh danışıqlarının sonudur. Met, bir günlük antiterror tədbirlərindən sonra bir çox ekspertlər deyirlər ki, artıq Paşinyanın hansı məsələdən çəkinməyə ehtiyac qalmayıb. Paşinyanla şans yaranıb ki, əgər Qarabağ məsələsi artıq tam həll olunubsa, Azərbaycanla sülh müqaviləsini imzalamaq olar. Və bəziləri isə bilirlər ki, bu şansı ona Qabaqdan gələn Avropada, Granada şəhərində Avropa İttifaqının siyasi forumu verir. Amma eyni zamanda biz görürük ki, Paşinyanın komandasından müxtəlif siqnallar gəlir. Ermənistanın parlamentin sədri çox optimist bəyanatlar verir ki, tezliklə bu müqaviləni imzalamaq lazımdır. Amma Ermənistanın Xarici İşlər Naziri BMT-nin asambleyasında bir neçə dəfə çıxış eləyib Azərbaycana qarşı şər kampaniyasını davam edir, çox yersiz ittihamlar irəli sürür. Necə fikirləşirsiniz? Paşinyan son məqamda bu şansdan istifadə edəcəkmi? Согласен. Как я уже сказал, я думаю, что Пашинян хочет этого. Вот. И в Гранаде, я думаю, что будет. Sizinlə razıyam. Hesab edirəm ki, Paşinyan bunu istəyir və Granadada irəliləyiş olacaq. Mirzayanın Nyu-Yorkda dedikləri gülməli və eyni zamanda təhlükəlidir. Hesab edirəm ki, sülhün əldə olunmasına ən ciddi maneə Qarabağda, yəni Azərbaycan ərazisində Ermənistan ordusunun olması idi. Ermənistan ordusunun orada olmasından istifadə edərək, Ermənistanın siyasi ekstremist qüvvələri bu faktı Paşinyana təsir aləti kimi istifadə edirdilər. Onlar ondan tələb edirdilər ki, Azərbaycana qarşı aqressiv diplomasiya irəli sürsün və indi bu silahlı qüvvələr Azərbaycan ərazisindən çıxarılandan sonra Ermənistanın Azərbaycan ərazisində hər hansı bir təxribat etmək imkanı yoxdur. Nə Laçın dəhlizində, nə də ki, digər ərazidə erməni silahlı qüvvələri var və əlbəttə ki, Azərbaycan öz hava məkanına tam nəzarət edir. Deməli, Paşinyan üçün sülhə doğru yol açıqdır və siz, Eldar müəllim, dediyiniz kimi, erməni xalqı üçün bu nadir, çox nadir hallarda olan şansdır və Allah qoysa, onlar bu şansı qaçırmayacaqlar və bundan səmərəli istifadə edəcəklər. Hürmətli ümumiyyət, bu günlərdə ABŞ-da erməni pərəz senatoru Menendez-lə bağlı bir cinayət işi qaldırılıb, artıq məhkəməsi başlayır. Məlum olur ki, həmin o erməni pərəz senator küllü miqdarda Misir hökumətindən və Misir iş adamlarından rüşvət alır və bu işdə onun erməni əsilli həyat yoldaşı da birbaşa iştirak edib. Bu çox böyük bir cinayətdir və biz indi görürük son dövrlərdə nə qədər ABŞ-da mövcud olan erməni lobisi Azərbaycan-Ermənistan münasibətlərini pozmağa, gərginləşdirməyə, sülhün qarşısını almağa çalışır. Ümumiyyətlə, bu etnik lobilər, xüsusən də erməni lobisinin ABŞ-ın xarici siyasətinə belə bir mənfi təsiri sizi narahat edirmi? Да, это очень трудная обстановка, но так есть. Они в нашем конгрессе. Bəli, çox ağır vəziyyətdir, amma bu belədir. Bizim konqresin üzvləri ictimai təşkilatlardan pul alırlar və doğrusunu desək, elə konqresin üzvləri belə qanunvericilik qəbul ediblər ki, korrupsiyanı leqallaşdırsınlar. Amma məhdudiyyətlər də var, sərhədlər də var və Menendez bu sərhədi aşıb və təkcə pul, qızıl və s. almayıb. Bunların hamısı ittiham aktında qeyd olunub. O, Qahirədəki Amerika Birləşmiş Ştatları səfirliyinin əməkdaşları haqqında məlumatları Misirin xüsusi xidmət orqanlarına ötürüb. Bu, çox ağır cinayətdir və bu cinayət, həmçinin korrupsiyaya dair cinayət öz təsdiqini tapsa, mənim fikrimcə, o çox uzun müddətə, bəlkə də ömürlük azadlıqdan məhrum olacaq. Çünki bu artıq dövlətə xəyanətdir. Mən dəqiq bilmirəm, ola bilsin ki, bu məlumatlar məxfi olmasın, amma buna baxmayaraq, xüsusi xidmət orqanları bu məlumatları Amerika Birləşmiş Ştatlarının səfirliyinin əməkdaşlarına qarşı istifadə edə bilərlər və bu, Birləşmiş Ştatlara qarşı deməkdir. Bu, dəhşətdir.
Yaxşı, Menendez rüşvətxordu, pul, qızıl alırdı. Deməli, axmaq insandı. Amma əgər o belə kobud şəkildə bizim milli təhlükəsizliyimizə qarşı əməllər edibsə, bu artıq dövlətə xəyanət deməkdir. Нашей национальной безопасности это очень серьёзно. Это предательство. Bəli, Mehdi. Yəqin ki, bu ittihamlar çox əsaslıdır. Ona görə ki, bir neçə gün bundan əvvəl məlum oldu ki, ABŞ-ın Demokratlar Partiyasından 20-yə yaxın kongresmenlər və senatorlar bu Menendezə müraciət ediblər ki, dərhal istifa ərizəni yaz və partiyadan da vəzifədən də get. Belə bir çağırış varsa 20 senator və kongresin adından, deməli, onlar da başa düşürlər ki, bu ittihamlar çox ciddidir. Minnətdaram sənə, Mehdi. Təşəkkür edirəm. Təşəkkür edirəm. Böyük məmnuniyyətlə. Çox sağ olun. Bax, belə izlərim. Mən sizə xudafizləşirəm, sizi Suzarda gözləyir. Mehdi Braziyadan söhbətin sonunda biz ABŞ-da bir məhkəmə haqqında danışdıq. Ermənipərəst senator Menendezin məhkəməsi gedir. Küllü miqdarda rüşvət alıb, Amerika təhlükəsizliyinə böyük bir zərbə vurub. Azərbaycanda isə yəqin bu yaxınlarda başqa bir məhkəmə keçiriləcək. O da çox maraqlı məhkəmə olacaq. Ruben Vardanyan, Azərbaycanın əleyhinə gürültülü bəyanatlar verən, Azərbaycanla sona qədər mübarizə aparmağa çağıran, Moskvadan gəlib Qarabağda başlanmış o danışıqlar prosesini pozan, Qarabağda mövcud olan qeyri-qanuni silahlı dəstələrini maliyyələşdirən və nəhayət Azərbaycan dövlətinə meydan oxuyan, Azərbaycan prezidentini, onun ailəsini terrorla hədələyən Vardanyan, görün indi nə gündədir.